Ama o 12 nəfəri içəri saxlanmasın, güya bunlar belə fikirləşirlər ki, bir nəfər də olsa saxlamaq lazım içərdəki. Xanlar verib deyə bilsinlər, baba görürsünüz, mən bunu tutmasaydım, bu daha böyük insan belə tələfatına səbəb olacaqdı. Oyun bunun üstündədir. Yəni işləyirəm ki, bilərsiniz ki, o bəraat verib deyəndə ki, söhbə kimlərdən gedir. O Ərəstü mən xoş gördük, Ərəstü mən də xoş gördük. Hoş gördük Qurban Bey. Mən özür istəyirəm. Baxdım sizin müzakirəyə. İstədim bəzi fikirlərimi əlavə edeyim. Çox Buyurun. vaxtınızı almayacağım. Fərid Bey'i salamlayıram. Fərid Bey'i, bütün Azərbaycan ailəsini salamlayıram. Gəlin biz məsələyə belə baxaq da. Bu cinayət işinin təkrar istintaqına qərarı kim verdi? Ümid Prezident. edirəm. Bəli, ümid edirəm ki, mən elə onu demək istəyirəm ki, ümid edirəm siz deməyəcəksiniz ki, Kamran Əliyev. Kamran kimdir? Bəli. Kamran kimdir Kamran? Bu istintaqın gedişatına onda cavabdeh kimdir? Prezident. Məsələn də qurtardı getdi. Bəs mane olanlar kimdir? Fərid bəy çox gözəl qeyd elədi. Mən də inanıram. Sizin dediyinizlə də razılaşıram ki, bəli, İlham Əliyev çox impulsiv qərarlar verir və dəfələrlə belə şeylər olur. Çünki sərəncam imzalanıb, bir saatdan, iki saatdan sonra ləğv olunur. Azı bir 3-4 belə hadisə olur. Deməli gətirirlər, qoyurlar qarşısına, inanır, işçiləridir da, aparatıdır. Və düşünmür ki, bunların 5-i PKK-ya işləyir, 3-ü QRO-ya işləyir, 4-ü nə bilim masada işləyir, 2-si Rus kəşfiyyatı, başqa Rus kəşfiyyatlarını işləyir. Neyse, deyək ki, belə olur da. Tamam, bizim ilk gündən qərar verməyi gözlədiyimiz şəxs kimdir? İlham Əliyevdir. Onda sual olunur ki, İlham Əliyevə təzyiq edən kimlərdir? Axı bu cinayətkar çətə, bu öz başına təşkilatlanıb belə cinayət törədə bilməzdir. Bunu təşkilatlandıranlar olubdur. Bunun üçün biz bugün baş verən hadisələri nəzərdən keçirməliyik. Fərid bəy kəşfiyyatdan kənarlaşdırılıb da, ona görə ki, o həmin o çətə üçün əlverişli kadr deyildi. Ona görə ola bilsin, indi Fərid bəy bir çox proseslərin içində deyil. Bəlkə mənim deməyim bunu biraz gülün çıxar, mən ümumiyyətlə okuyan bu biri tayındayım. Amma məndə olan məlumata görə bugün bax bu cinayətdə iştirak eləmiş şəxslərin o çətənin əlində alət olaraq iştirak eləmiş şəxslərin yenidən çətəyə bir inteqrasiyası gelir. Məsələn, sizin efirdən çox danışmışıq Hilal Nəcəfov haqqında. Müdafiə Nazirliyinin Kəşfiyyat Baş İdarəsinin rəisi. Hansına ki, bu yaxından çalışırlar Müdafiə Nazirliyinin müavini rəsimlər. Sizin efirdən dedim bunu, yadınızdadırsa. Prezident Administrasiyasından kimsə etiraz edib və sonradan Kərim Vəliyev bunu tərifləyib, bunu tərifləyir durmadan bütün müşavirələrdə və bunun deməli, zəfər gününə general-leytenant rütbəsi almasına təqdimat yazıb. İndi mən bu adamın haqqında bir məlumat edirəm. Bu ölkədə çox hörmətli bir hərbiçinin, mən təəssüf edirəm, onun adını çəkməyəcəm hələlik, səbəblərim var buna, çox ciddi səbəblərim var. Amma çox hörmətli bir hərbiçinin, yəni Azərbaycanda bəlkə nə bilim, 3-5 hərbiçi, yüksək rütbəli hərbiçidən gedir söhbət, haqqında deyilə biləcək xoş sözlərdən, o sözlərə layiq olan şəxslərdən biridir. Onun vasitəsindən, bax bu Hilal Nəcəfov indi çıxıb Bəylər Əyyubova. Bəylər Əyyubov bunu himayə edir. Aydın da bu cinayəti törədən kimdir? Aydın da bu cinayətkarları himayə edən kimdir? Xanlar Vəliyevi himayə edən kimdir? Əziz Seyidovu himayə edən kimdir? İndi bu Hilal Nəcəfovu himayə edən də artıq kimdir? Və bir gəlir gəlir bütün bu kim sualının cavabı sizin efirdən göründü. Amma burada da sual olunur ki, Prezidentin mühafizə xidmətinin rəisi kimdir ki, o dövlətin siyasi qərarlarına təsir eləyir və özü də istədiyi kimi təsir eləyir? O kimdir ki, Əvəz Zeynalının həbsinə qərar verir? O kimdir ki, onun adı hallanan Rasim Məmmədovun dilindən, onun adı hallanan kimi Rasim Məmmədov ifadəsini dəyişir. Əvəz Zeynallı ilə Elçin Sadıqovu tutub salırlar içəri. Mənə kimsə deyə bilməz ki, bu Ramiz Mehdiyevə görədir. Ramiz Mehdiyevi
Hörmətsizdən hörmətsiz elədilər. Toyuna can getdilər, pozdular. Düz deyirəm Qurban bəy. Bəli, bəli, bəli. Amma bu adamın adını bircə nəfər çəkdi və ona görə iki adam həbs olundu və Əvəz Zeynallının israrla həbsinin üzərində dayanırlar. Mən sual verirəm. Bu adam kimdir ki? Bu adam hansı səlahiyyət sahibidir ki? Bu adam hansı dövlət görəvlisidir ki? Hansı konstitusion hüquqlara malikdir ki? Bu qədər qüdrətli bir figura çevrilibdir. Onun formal olaraq səlahiyyəti, dövlət tərəfindən verilmiş hüququ, səlahiyyəti, vəzifə borcu dövlət başçısının və onun yaxın ətrafının mühafizəsidir. Yəni, bizsə prezidentin, ola bilər prezident administrasiyasının rəhbərinin, prezidentin ailə üzvlərinin və s. Amma bu şəxs bu qədər güclü bir təsirə malik isə, burada sual olunur ki, bunun ikinci vəzifəsi nədən ibarətdir? Daha doğrusu, birinci vəzifəsi nədən ibarətdir? Bu harda görünüb mühafizəçi bu qədər böyük səlahiyyətə malik olsun, təsirə malik olsun? Mən bir daha deyirəm, Hilal Nəcəfov artıq keçib onun himayəsi altına, Bəylər Əyyubovu. Buradan nəsə qənaət çıxır, Qurban bəy? Qənaət çıxır, amma icazə versəniz, mən eşitdiyim bir şey deyim. Nə dərəcə doğrudur, bunu hər halda siz məndən daha yaxşı bəlkə də bilərsiniz. Məndə olan məlumata görə bu məlumat təzə deyil, ha, çoxdandır. Güya PKK açıq şəkildə Azərbaycan hakimiyyətini şantaj edib ki, vaxtilə ki, filan adamlar filan vəzifələrdə olunmalıdır. Azərbaycanın filan-filan sahələr bizim olmalıdır. Bizim orada adamlarımıza əl dəysəzə gər, biz Bakıda terror törədəcəyik. Güya terror təhlükəsi ilə, PKK-nın terror təhlükəsinə görə də Bəylər Əyyubov bu günə qədər oynadığı rol oynayır, bu gün də at belindədir. Qurban bəy, mən sizə bir sual verim. Fərid kəşfiyyatçıdır, peşəkar, siz peşəkar hüquqşünas. Bu günlərdə məlumat yayıldı ki, Ermənistan xüsusi xidmət orqanları iki PKK terrorçunu tutub diplomatik münasibətləri olmayan Türkiyəyə təhvil verib. Onda niyə PKK həmin terroru Ermənistanda törətmir? Ermənistan axı vaxtında sirayət edə sıza bilməyiblər o dövlət orqanlarına. Bu gün sənə bütün dövlətin bunların əlindədir. Ay sağ, ay sağ olun. Əgər dövlət PKK-nın əlindədirsə, bayrağı dəyişsinlər, PKK-nın bayrağını qoysunlar Azərbaycan Respublikasının bayrağının yerinə. Biz də işimizi bilək, artıq qalxaq vətəndaş müharibəsinə. Çünki bu halda söhbət bizim millət olaraq məhv edilməyimizdən gedir. Bizim dedikdə mən təkcə Azərbaycan türklərini nəzərdə tutmuram. Tərtərdə Talışda işgəncə alıbdı, Ləzgidə işgəncə alıb, Avarda işgəncə alıb, Tatda öldürülüb. Kürt də öldürülüb. Kürt də işgəncə alıb. Deməli, Azərbaycan əgər PKK tərəfindən işğal olunubdursa, bir dəfəlik gətirsinlər, nə bilim, Murad Qarayılan, olsa Murad Qarayılan gəlib Azərbaycanda olub da, bu barədə Türk kəşfiyyatının hətta çəkilişləri olubdur kimin bağ evində. Hətta onun bax bir bu Əyyubova yaxın bir deputatı dəvət edib Türk səfirliyinə o şəkilləri göstəriblər də. Yəni, bəs deyilmi biz bu qədər bunlarla diplomatik davranırıq, bunlarla sətir altı danışırıq? Məsələni açmaq lazımdır. Azərbaycan xalqına qarşı bu cür amansız cinayəti törətmək üçün bu qədər nifrət olmalı idi. Bu nifrətsiz törədilən cinayət deyil. Qurban bəy, siz heç əminəm ki, Xocalıda ən ağır qəddarlıq törətmiş erməniyə də bunu eləyə bilməzsiniz. Çünki baxmayaraq ki, ona nifrət var, baxmayaraq ki, yəni bu insanın təbiətində olmalıdır. Terror təşkilatlarının dəsti xətti var. Azərbaycanda təəssüf ki, bu təcrübəni öyrənənlər çox azdır, amma Türkiyədə onu çox yaxşı öyrəniblər. Məsələn, ən qəddar terror metodlarına malik olan terrorçu təşkilatlar PKK və ASALA-dır. IŞİD deyil. IŞİD neynirdi? IŞİD gülləliyirdi, başını kəsir, qurtardı getdi. Söhbət qəddarlıqdan gedir. Qəddar işgəncələrdən, insan ləyaqətini alçaldan
deməli cinayətlərdən gelir ki, yəni biz artıq xalq olaraq anlamalıyıq, tərtər qətliamını törədən PKK-dır. Və əgər o terroru törədən, o qətliamı törədən cinayətkarlar bugün himayə olunursa, onlar həbs olunmursa, onlar cəzalandırılmırsa, hətta onları qorumaq üçün günahsız mühakimə olunmuş, şərlənmiş insanlar həbsdən buraxılmırsa, biz artıq buradan nəticə çıxarmalıyıq. Yetər biz bunların nazınla oynadıq. Ay ki, bu bizim ölkəmizdir, bunların ölkəsi deyil. Bizim dədə-babalarımızdan bizə qalmış, miras qalmış ölkədir, bunların deyil. Bunların çoxunun heç soyu kökü bəlli deyil. Biz niyə bu qədər belə ehtiyatlı davranmalıyıq ki, bunu deyərik, bizi səhv başa düşərlər, onu deyərik, səhv başa düşərlər. Yəni, baxın, bu Azərbaycanda gətirib vəzifələrə təyin olunan adamlara baxın. Bu adamların hamısının tərcüməyi halında çox konkret bəndlər var, Qurban bəy. Ya Yezdi əsli var, ya erməni əsli var, ya Rusiya bağlılığı var, bu və ya digər şəkildə. Təsadüfi adam yoxdur burada. Biz özümüzü hara qədər aldadacaq? Hara qədər biz özümüzə həqiqəti açıq deməyəcəyik? Mən qoşuldum, bax bunu deyim. Əgər ölkə başçısı həqiqətən bu cinayətin açılmasının marağındadırsa, onun ifşa olunmasının marağındadırsa, onun iradəsi varsa bunu açmağa, xalqa müraciət eləsin, məsələ bitsin. Nə edəcəklər bunlar? Xalqa qarşı çıxacaqlar. Vallahi onları qandallayıb içəri salmaq bir saatın işidir. Nə PKK bir şey partladasıdır, nə bir şey eləyəsidir. Nəyi partladacaq? Geçin Ermənistanda partlasın da görün partlada bilir. Bunlar hamısı ortaya atılmış bəhanələrdir. Müxtəlif adamların dilindən zaman-zaman atırlar. Bunları tərpəçələr PKK Bakı Tiflis Ceyhanı partladar. Nə bilim, PKK Bakıda metronu partladar. 90-cı illərdə 3 dəfə Bakıda metro terroru törədildi. Törədildi mi? Nə qədər insan öldü? Nə oldu? Dünya dağıldı. Bəs belə milləti məhv edirlər. Yox, mən o özəl klinika ilə bağlı danışanda, Qurban bəy, xatirinizdədir, dedim ki, güya dölün genetik analizini aparırlar, embriyonun. Və minlərlə hər ay ailəni planlı aborta təhrik edirlər ki, uşaq güya genetik qüsurlu uşaqdır. Və bu analizlər götürülür, Türkiyəyə gedir. Türkiyədə bunu həyata keçirən hansı laboratoriyalardır? O laboratoriyalar kimlərin nəzarətindədir? Əzizlərim, əziz həmvətənlərim, bu açıq genosid siyasətidir, soyqırım siyasətidir. Biz bunu dərk eləməyincə bizi məhv eləyəcəklər. Biz bunu dərk eləməyincə bizi millət kimi yer üzündən siləcəklər. Bu var, niyə özümüz aldadırıq? Biz hər şeyi adınla deməliyik. Adınla deməyincə biz hədəf göstərə bilməyəcəyik. Bax, mənim dediyim budur. Rəsul bəy, üzr istəyirəm, bir şey deyim. Deyək ki, kimsə terror elədiyini hədələyir. O Sədət Cəlallı söz olmasın, bizim əlimizi bir şey yeyir. Başa düşmədim. Bunlar nə danışır? Vallahi. Azərbaycanda ki yoxdur, başa düşmədim. Vuran əl yoxdur. Dərəbəli zadı ki, kimsə də xox gələr, millət, dövlət şantaj edirlər. PKK-nın istər Azərbaycanda, istər Türkiyədə, hətta istərsə də Rusiyadakı şəbəkəsi Azərbaycanda taksi sürücüsünə də bəllidir. Bunu dövlət orqanları da bilir. O tör edəcək, sən onun 15 dənə fəalını öldürəcəksən. Liderini öldürəcəksən. İş adamını öldürəcəksən. Və dövlətlə dövlətliyə eləyəcəklər. İndi biz bir dəstə quldurun əlində girov qalmalıyıq, xalqı qurban verməliyik ki, bunlar terror tör edərlər. Keçmək lazımdır artıq açıq müstəviyə. Yox, əgər İlham Əliyev bunu bacarmırsa, xalqa müraciət eləmirsə, deməli, ya istəmir, bu birinci şərtdir. Ya da həqiqətən o elə bu çətədən asılıdır. İndi təhdid eləyirlər, nə eləyirlər onu deyə bilmərəm. Amma hətta İlham Əliyev istəmirsə və ya bacarmırsa, bu o demək deyil ki, biz susmalıyıq. Xalq olaraq deyirəm, mən biz dedikdə sizi, özümü, Fərid bəy deyirəm. Xalq olaraq biz susmamalıyıq. Çünki bu Azərbaycan xalqı üçün
eksistensiyal məsələdir. Yəni, mövcudluq məsələsidir. Bütün bu siyasətin sonu Azərbaycan xalqını məhv eləməyə aparır. Bir gənc video çəkir, uşaq bununla bağlı İlham Əliyevi orada çəkib. Təhqir yoxdur, heç bir şey yoxdur. Tutub bir ay basırlar içəri. Niyə? Çünki uşaq pulunu verməmək. Çünki məktəbə uşağı təhsilini bir qəpik təhsilinə yardım ayırmamaq. Bu elə genosidin bir formasıdır. Qurban bəy bir sual verəcəm. Necə olur? Doğulanda uşaq pulu verilmir. Necə olur? Ona o tibbi xidmətlə təmin olunmur. Necə olur? Məktəb ona bir dənə bir qəpik pul ayırmır və gedib şəhid olanda vətən sağ olsun. Heç sağ olmasın elə vətən ki, o insanı doğulduğu gündən istismar eləyir və öləndə də bir vətən sağ olsundan gətirib pis vəziyyətdə olan, yetim günündə olan şəhid atasına boynu yoğun 5-6 məmur bayraq hədiyə edir. Lənətə gələsiz sizi. O bayrağı da təhqir edirlər bundan. Yetər, biz bunlarla diplomatik dildə danışdıq. Ya Azərbaycan xalqı özünü xilas eləməlidir, ya məhv olmalıdır. Bunun da yolu keçir, tərtər qətliamı. Ona görə demişəm mən ilk günlər. Mən bunu havadan deməmişəm ki, tərtər cinayətinin açılması ya Azərbaycanı xilas, ya məhv eləyəcək. Bu qədər sadədir hər şey. İnşallah xilas edər. İnşallah xilas edər. Pərviz bəyin deyən sualı var. Onu da cavablandırım, mən sizə mani olmayayım çox. Buyur, Pərviz bəy mikrofonu açsın. Ərəstun bəy, sizi salamlayıram. Mən əlavə edirəm, sizin sözünüzə qüvvə üçün deyirəm. Mən də uzun Rusiyada da yaşasam, amma izləyirəm bu şeyləri. HDP partiyası ki var, bu PKK-nın siyasi qanadıdır. Əlbəttə. Türkiyədə seçkilər keçir. Türkiyədə seçkilər keçəndə, deməli, mən nəyə görə deyirəm, Azərbaycanda Türkiyə vətəndaşı deyib inanmamaq lazımdır. Mən buna bir dəqiqə əyanı bir dənə misal göstərirəm. Deməli, Türkiyədə seçkilər keçirən vaxtı Türkiyə səfirliklərində də seçkilər keçirilir. Azərbaycanda da keçirilir, açırlar səfirlikdə seçkilər. Siz o seçkilərin nəticələrinə baxın, Azərbaycanda yaşayan 78% HDP-yə səs verir. HDP-yə səs verir. Bunlar gözümüzə girir də, mən bilirəm. Bizim səfirlikdə... Bəli, səfirlikdə seçki keçirir, Türk vətəndaşları gedir səfirlikdə seçkilərdə iştirak edirlər. Bütün partiyalar var. AK Parti vurdura bilmir Azərbaycan. HDP 78% neçə seçkilərdir. Mən imen izləyirəm bu. Düzdür Fərviz bəy. Tamamilə doğrudur. Bunlara baxmaq, bir yenə də deyirəm. Abdullah Ocalan'ın əsl adı Artin Akopyan da ermənilər də Asala özünü kompromitli rivayət elədi. Dəyişib bunu elədilər PKK. Onun üzr istəyirəm, əhəmiyyəti yoxdur onun adı nədir, mahiyyəti. Ermənilərindir də. Yəni, mən heç düşünmürəm ki, PKK ermənidən yaxşıdır, daha pisdir. Qurban bəy, bəli, mən sadə, baba, çox sadə bir şey deyəcəm də. Siz bilirsinizmi ki, Azərbaycanda Türkiyədən gəlmiş Türk əsilli biznesmenlər baş çıxara bilmir. Azərbaycanda fəaliyyət göstərən biznesmenlərin, Türkiyəli biznesmenlərin böyük əksəriyyəti məhz PKK-ya bağlı adamlardır. Azərbaycanda strateji əhəmiyyətli sahələri artıq bu çətə nəzarətə götürübdür. İnternetdir, mobil rabitədir, az telekomdur və s. Gəlin aldadaq da özümüzü deyək, heç nə baş verməyibdir. Verib baxın, necə yəni baş verməyibdir. Mən bunu demək istəyirdim. Təşəkkürlər. Minnətdarım. Əsəl mətəllər, dəyərli dostlar, mən bu gözəl söhbətinə görə Azərfidim ailəsi adından bir daha təşəkkürəm bildirirəm. Pərviz bəy, sizə demək istəyirdiniz?